Astana'da Xocalı faciəsinin 32. il dönümünə həsr olunmuş anım tədbiri keçirildi. Şəhidlərin xatirəsi ehtiramla yad olunduqdan sonra Azərbaycanın dövlət himni səsləndirildi. Azərbaycanın Qazaxıstandakı səfiri Ağalar Atamoğlanov çıxış edərək dünyada misli görünməmiş cinayətlərdən sayılan Xocalı soyqırımı barədə ətraflı məlumat verdi. Səfir Azərbaycanın 2-ci Qarabağ müharibəsində əldə etdiyi şanlı zəfərlə lokal antiterror tədbirindən sonra Xocalı, Xankəndi ilə bütövləşməyimizdə bu faciə qurbanlarının ruhunun da rahatlıq tapdığını diqqətə çatdırdı. Bu il bu faciəni biz qürur hissi ilə qeyd edirik. Çünki Azərbaycan öz ərazi bütövlüyünü Ali Başkanların, komandamızın və rəşadətli ordumuzun sayəsi nəticəsində bərpa etmişdir. Mən inanıram ki, bu yaxınlarda Xocalıda yaşayan Azərbaycanlılar öz doğma yurdlarına qayıdacaq və bütün dünyada Xocalı faciəsi tanınacaq. Bu qanlı hadisələrdən 32 il keçməsinə baxmayaraq, bu hadisələr bizim qan yaddaşımıza yazılıb və heç vaxt bizim xalqımızın yadından çıxmayacaqdır. Bu hadisələr hətta erməni siyasi və hərbi dairələrinin tarixinə də yazılıb. Bu hadisələr erməni tarixində bir qanlı ləkə kimi həmişə onların tarixində qalacaqdır. Erməni vandalizminin, erməni vəhşiliyinin vaxt keçdikcə daha çox faktları, daha çox vəhşilikləri üzə çıxır. İndənəcən bu hadisələri dünyanın 9 ölkəsi bir soyqırım kimi qəbul edib. Hətta Amerika Birləşmiş Ştatlarının 22 ştatı bu hadisələri soyqırım kimi xarakterizə edən sənədlər qəbul etmişdir. Qeyd olundu ki, bu qanlı hadisədən 32 il vaxt keçməsinə baxmayaraq soyqırımı törədənlər hələ də cəzalandırılmayıb.